Xəbər verdiyimiz kimi, 22 noyabrda Azərbaycanda koronavirusa yoluxanların sayı yenidən kəskin artıb. Belə ki, 3169 nəfər koronavirusa yoluxub, 24 nəfər dünyasını dəyişib. Yoluxma dinamikası davam edərsə, bu həftə SMS icazə sisteminə keçirilə bilərmi? Bununla bağlı son xəbər aza danışan deputat Müşfiq Cəfərov bildirib ki, həftə sonu sərtləşdirilmənin nəticəsini həftənin ilk günləri görülə bilər. Ancaq nəzərə alsaq ki, həftə içi də dövlət və digər müəssisələrdə işçi sayının 30% endirilməsi tövsiyə edildi. Dövlət idarələri bu tövsiyəyə əməl edir. İnanıram ki, digərləri də buna əməl edir. Ən çox insanların toplaşdığı yerlər təhsil müəssisələri idi ki, artıq onlar da bağlıdır. Ancaq bütün yerləri bağlamaq və məhdudlaşdırmaq biraz çətindir. Ona görə də qaydalara əməl etmək lazımdır. Bilirsiniz ki, artıq açıq havada maska taxmaq məcburidir. Eyni zamanda İdarə və müəssisələr qoyulan qaydalara əməl etməlidir. Bu məsələdə ictimai qınağın olması da vacibdir. Qaldı ki, SMS icazə və 65 yaşdan yuxarı insanların çölə çıxmasına qadağa qoyulması məsələsinə yoluxma artma dinamikası davam edərsə, yenidən buna gedilə bilər. İnsanlarımız yenidən bu sistemə keçirilməməsi üçün qoyulan qaydalara əməl etməlidir. Əməl edilməsə, tətbiq edilən sərtləşmələr həm iqtisadi və sosial problemlərə yol açar.